Hər vaxtınız xeyir olsun. Osman Qızı kanalını izləyirsiniz. Beləliklə, Ədliyyə Nazirliyinin partiyaları reyestra almaq istəyləri necə gedir? Və bu, Azərbaycanın əsas müxalifət partiyalarından olan AXCP-ni necə təsirləndirəcək? Bu suallarımıza Bakıdan AXCP sədri Əli bəy Kərimli cavab verəcək. Əvvəla, AXCP bugünlər Ali Məclisin iclasını keçirərək özünə yeni rəhbərlik seçdi. Əli bəy, siz yeni rəhbərliyi necə səciyyələndirərdiniz? Eləcə də hakimiyyətin yaratmış olduğu reyestra alma maniyələrini partiya aşabiləcəkmi? Partiyanı hakimiyyətdə görürsünüzmü? Və bu nədən yaxud nələrdən asılıdır? Sevinç xanım, çox təəssüf ki, Azərbaycan hakimiyyəti qanunları açıq-aşkar pozaraq, bizim dəfələrlə müraciətimizə baxmayaraq, AXCP Ali Məclisinin toplantısı üçün yer ayırmadı. Biz dəfələrlə Bakı Şəhər İcra Hakimiyyətinə müraciət etdik. Mövcud qanunvericiliyə görə onların borcudur bizi yerlə təmin etmək. AXCP Məclisinin üzvlərinin sayı çoxdur. Demək, 84 nəfərdən söhbət gedir, bizim onu yerləşdirməyə yerimiz yoxdur. Amma bu imkanı vermədilər. Ona görə də biz məcbur olub, Xalq Cəbhəsi funksionerlərinin birinin həyətində keçirdik bu tədbiri. Birinci bunu vurgulamaq istəyirəm ki, bu Azərbaycan hakimiyyətinin diskriminasiyasıdır. Bu, müxalifətə qarşı təzyiqinin bir elementidir. Amma buna baxmayaraq, biz partiyanın yeni rəhbər heyətini formalaşdırdıq. Xalq Cəbhəsinin yeni seçilmiş rəyasət heyətinin 22 üzvü var. Tərkib haqqında nə deyə bilərəm? Birinci onu vurgulamaq istəyirəm ki, bizim bu tərkib Azərbaycan Xalq Cəbhəsində həyata keçirilən nəsillərin varisliyi siyasətini nümayiş etdirir. Biz şüurlu şəkildə neçə illərdir ki, bu siyasəti həyata keçirdirik ki, həm Xalq Cəbhəsi hərəkatının o samballı, təcrübəli veteranları partiyada söz haqqına sahib olsunlar, bu, xalq hərəkatının varisi olan bir təşkilatdır. Həm də ardıcıl şəkildə təşkilatda gəncləşmə siyasəti həyata keçirilsin. Və bu günləri mən deyə bilərəm ki, məsələn, bu gün Xalq Cəbhəsi Partiyasının Ali Məclisinin sədri elmlər doktoru Profesor Nuraddin Məmmədli, mənim yenidən müavin təyin etdiyim Profesor elmlər doktoru Kamil Vəli Nərmanoğlu, Xalq Cəbhəsi Ali Məclisinin sədr müavini, elmlər doktoru Profesor Elmira Muradəliyeva, Xalq Cəbhəsi Ali Məclisi Rəyəsi Ətiyyətin üzvü, Xalq Cəbhəsi Qadınlar Şurasının sədri, elmlər namizədi Solmaz xanım Hüseynova. Deməli, bu bizim veteranlarımız bu neçə ilin mübarizə təcrübəsini toplamış və samballı elmi, siyasi hazırlığı olan veteranlardır və onlar bu yolu, belə deyək, sonraki nəsillərə də öyrədərək varisliyi təmin edirlər və bugün də həmin o veteranları ləyaqətlə təmsil edirlər bizim partiyamızın rəhbərliyində. Partiyanın rəhbərliyində orta nəsli təmsil edənlər də xeyir edirlər. Mən onların nümayəndələri, deməli, bugün həm Xalq Cəbhəsi Ali Məclisinin sədri müavini seçilmiş seçki mütəxəssisi İradə xanım Əliyeva, mənim müavin təyin etdiyim publisist, şair Səadət Cahangir, elmlər namizədləri, indi onlara deyirlər fəlsəfə elmlər doktorları, iqtisadçı alimlər İlham Hüseynli, Neymət Əliyev, Xalq Cəbhəsi Ali Məclisinin katibi seçilmiş Məmməd İbrahim. Demək, bu dostlarımız əsasən həmin o orta nəsli təmsil edirlər. Və ən böyük qrup isə partiyamızın rəyəsət heyətində əsasən gənc siyasətçilərdir. Yəni, burada 30-50 yaş arası olan siyasət üçün bunlar gənc nəsildirlər. Deməli, bu insanlar 13 nəfərdirlər. Onlardan 3 nəfərini mən müavin təyin edəmişəm. Bu qurultaya qədər də partiyanın sədr müavini olan Seymur Həzi, Fuad Qəhrəmanlı və Ayaz Məhərrəmli. Məhz mənim hesab edirəm ki, gənc və perspektivli hesab elədiyim siyasətçilər də onlar Xalq Cəbhəsi Partiyasının sədr müavinləri təyin olunublar. Və eyni zamanda daha 10 nəfər rəyəsət heyətinin üzvləri, onlar hamısı peşəkar siyasətçilərdir, hüquqşünasdır, iqtisadçıdır, politologdur, siyasətdə bişmiş insanlardır gənc olmalarına baxmayaraq, amma 30-40 yaşlarında olan əsasən deməli, gənc siyasətçilərdir, onlar da rəyəsət heyətində 10 nəfərdə daha digər üzvlər var. Və burada deməli, Asif Yusifli, hüquqşünas, İlham Hüseyin, demək, politologdur, iqtisadçıdır,
Aqil Məhərrəmli, tarixçi, demək, Saqif Qurbanov, iqtisadçı, Bəxtiyar İmanov, Elmlər Akademiyasının əməkdaşı, elm adamıdır. Emil Səlimov bizim Gənclər Komitəsinin sədridir, iqtisadçıdır. Natiq Ədilov bizim gənc siyasətçilərdəndir. Alırza iqtisadçıdır, gənc siyasətçilərimizdəndir. Məhəmməd Talıblı iqtisadçı alimdir, bizim gənc siyasətçilərdəndir. Məhəmməd Məcidli yenə də deməli elm adamıdır, müdafiəsinə imkan verməyiblər. O da bizim gənc siyasətçilərimizdəndir. Deməli beləliklə 13 nəfər rəyasət heyətinin üzvü bunlar əsasən yeni nəsil siyasətçilərdir. Və sonra başqa nə demək olar bu tərkib haqqında? Bu 22 nəfərlik tərkibin 7 nəfəri alimlərdir. Deməli 3 nəfəri elmlər doktoru, professor, 4 nəfəri fəlsəfə elmlər doktorudur. Daha 3 nəfərin müdafiəsini də süni şəkildə qabağına alıblar. Yəni, əgər mani olmasaydılar, 10 nəfəri alim olacaqdı bu tərkibin. Daha nə demək olar bu tərkib haqqında? Bu tərkib tamamilə xalq hərəkatında və mübarizədə yetişmiş peşəkar siyasətçilərdir və onların 9 nəfəri keçmiş siyasi məhbuslardır. Onlar 3 il, 4 il, 5 il, 2 il, bəziləri 3 dəfə, bəziləri 4 dəfə siyasi məhbus həyatı yaşayıblar. 9 nəfəri də hazırki tərkibin keçmiş siyasi məhbuslardır. Beləliklə, necə ümumiləşdirmək olar? Deməli, Xalq Cəbhəsinin hal-hazırki 22 nəfərlik rəhbər heyəti ilk növbədə peşəkar siyasətçilərdir. Böyük elmi, intellektual imkana malikdirlər. Bu adamlar, deməli, cəsur insanlardır. Dissident hərəkatı keçmiş insanlardır, həbsxana görmüş insanlardır, mütləq əksəriyyəti məhrumiyyət yaşamış insanlardır. Ən müxtəlif, mən onların bir-birlərində dayanmaq istəmirəm, həbs olunmayanlar da müxtəlif formalı məhdudiyyətlər yaşamış insanlardır. Amma bu insanlar bütün bu çətinliklərə sinə gəlmiş insanlardır. Fikir verin, deməli, Xalq Cəbhəsinin Ali Məclisinin seçdiyi və yaxud da mənim müavin təyin elədiyim adamların arasında mübarizə təcrübəsi az olan insan yoxdur. Deməli, bu insanların hamısı mübarizədə özünü təsdiq ediblər və bu da Xalq Cəbhəsi Ali Məclisinin deməli, bir müdürlüyüdür, yetkinliyidir ki, təşkilatın içindən ən sınanmış mübarizələrdə özünü təsdiq etmiş insanları rəhbər heyətə seçib. Amma əlbəttə ki, partiyanın rəhbər heyəti təkcə rəyasət heyətindən ibarət deyil. 84 nəfərlik Ali Məclisin üzvləri. Biz oran, məsələn, 63 nəfər hər rayondan bir nəfər olmaqla seçilib. Amma digər bizim dostlarımız bu Ali Məclisdə seçildilər, 3-də 1 tərkib. Orada da böyük bir rəqabət oldu. Və 84 nəfərlik Ali Məclis bizim partiyamızın rəhbər heyətini təmsil edir. Qurultayda seçilmiş 7 nəfərlik Mərkəzi Nəzarət Təftiş Komissiyasında partiyanın sınaqdan keçmiş həm intellektual, həm intizam, həm mübarizə keyfiyyətləri ilə fərqlənən üzvləri Mərkəzi Nəzarət Təftiş Komissiyasına seçiliblər. Partiyanın 70-dən artıq rayon şöbəsində peşəkar siyasətçilər rəhbərliyi edirlər. O rayon şöbəsinin sədrlərinin Xalq Cəbhəsində çox böyük rolu var. Mən indi partiyanın Qadınlar Şurası haqqında, partiyanın Gənclər Komitəsi haqqında, partiyanın Təşkilat Şöbəsi haqqında da uzun-uzadı danışmaq istəmirəm. Yəni, bu cür ağır şərtlər altında partiyamız çox yaxşı təşkilatlanır. Mən bunu açıq əminliklə deyə bilərəm ki, hal-hazırda Azərbaycan Xalq Cəbhəsi Partiyası Azərbaycanda ən yaxşı təşkilatlanmış və ən kütləvi olan partiyadır. Və bu partiya, sizin sualınızda var, ona görə bu barədə danışıram, azacıq rəqabətli mühitdə seçkiləri qazanmağa qadir olan bir partiyadır. Əlbəttə ki, bizim elə iddiamız yoxdur ki, biz iqtidar olsaq, xalqımız bu fürsəti bizə versə, ancaq deməli, öz üzvlərimizin hesabına ölkəni idarə edir. Bizim ilk növbədə Milli Şura simasında çox yaxın və etibarlı müttəfiqlərimiz var. İkincisi də biz açığın bütün mübarizə aparan insanları, həm digər müxalifət partiyalarında olan insanları, həm vətəndaş cəmiyyətində, azad mətbuatda, azadlıqlar uğrunda, ədalət uğrunda mübarizə aparan hər bir şəxsi özümüzə müttəfiq bilirik. Və Azərbaycanın idarə olunmağında o adamlarla birlikdə çalışacaq. O cümlədən bu gün hətta mübarizədə olmayan, amma kadr kimi yetişmiş, yüksək təhsilli, xaricdə oxuyan, işləyən Azərbaycanlılara da özümüzün kadr bazamız kimi baxırıq. Bəli, mən etiraf edirəm ki, biz həddindən artıq ciddi bir pressing altında işlədiyimizə görə bizim bütün potensiallarımızın hamısını işlədə bilmirik və xeyli adam
partiya kadri kimi formalaşa bilmir. Onlar işlerini itirmek istemirlər. Onlar təhsil imkanlarını itirmek istemirlər. Ona görə də biz tam arzuladığımız səviyyədə kadr bankına malik deyilik. Amma burada mən bir dəhşətli bir faciə də görmürəm. Azərbaycan üçün çalışmağa hazır olan yüksək təhsilli, geniş dünya görüşlü, azadlıq, ədalət prinsiplərini qəbul edən hər bir azərbaycanlı bizim potensial kadrımızdır. Ona görə də mən hesab edirəm ki, azacıq rəqabət mühiti olsa, xalq cəbhəsinin indiki komandası xalq cəbhəsini iqtidara gətirə bilər, sonra da ölkənin bütün insan resurslarından istifadə etməklə, sürətlə bu ölkədə islahatlar həyata keçirdərik və Azərbaycan doğrudan da qanunun aliyini bərqərar eləmiş olar. Qaldı ki, reyestrlə bağlı məsələyə, bu müsahibəni mən sizə verənə qədər hələlik Ədliyyə Nazirliyinə cavab almamışam. Amma mən bundan əvvəl də demişəm. Bizim reyestrlə bağlı normalda heç bir problemimiz olmamalıdır. Əgər məqsəd orada 5000 nəfər xalq cəbhəsinin üzvünün olub-olmadığını yoxlamaqdırsa, orada heç bir sual yoxdur. Biz nəinki adamların siyahılarını öz razılıqları ilə təqdim etmişik, onların hətta şəxsiyyət vəsiqələrinin surətlərini də toplamışıq ki, orada yazılışda hər hansı bir səhv olmasın, telefon nömrələrini də hamısını alıb təqdim eləmişik. Yəni, bir-bir hamısı ilə danışılıb, bizə qarşı hüquqi əsaslı şəkildə iddia qaldırmaq imkanı yoxdur hökumətin. Amma nə eləyə bilərlər? Nəzəri cəhətdən? Necə ki, mənə 17-18 ildə pasport vermirlər? Necə ki, Qumad İbadoğlunu saxta pul kəsən elan eləyiblər? Dini ekstremist elan eləyiblər? Necə ki, Söyüdlüdə deməli, həmin o ekolojiya məhbus sözünü adlandırıb, Nazim Bəydəmirlini indi zorla pul tələb eləyən elan eləyiblər? Necə ki, 8 kameranın qarşısında onları söndürüb bizim xalq cəbhəsini salayan rayon təşkilatının sədri Əlzamin Salayevi xülqan, bıçaqla adam vuran elan ediblər, amma tam təsadüfən o 8 kameranın hamısı söndürülmüş həmin zaman. Necə ki, hər cür işini, biznesini bu hökumətin təzyiqləri ilə itirmiş Elxan Əliyev ailəsini dolandırmaq üçün əmlak alqı satqısında maklerliyə eləyirdi, onu dələduzluq adı ilə həbsə atıblar. Necə ki, kirayələrdə yaşayan mənim ictimai əsaslarla mühafizəçim Niyaməddin Əhmədovu şərliyib nədə terroru maliyyələşdirmədə evi belə olmayan, kirayədə yaşayan adamı terroru maliyyələşmədə ittiham ediblər. Əlbəttə ki, o cür şərlə Azərbaycan Xalq Cəbhəsi Partiyasının qeydiyyatına problem yarada bilərlər. Amma bu olsa da yenə də davamlı bir qərar ola bilməz. Bilirsiniz, biz minlərlə cəsur, mübarizə yolu keçmiş, nə istədiyini bilən və mübarizədən vaz keçməyəcək bir kollektivik. Ona görə də istənilən halda bizim siyasətdə varlığımız davam edəcək. Ola bilər ki, hökumət bu səhv qərarı versin, özünü də bizi də incitsin bir müddət. Amma istər-istəməz Azərbaycan Xalq Cəbhəsi, bu böyük müxalifət qüvvəsi Azərbaycan siyasət meydanında öz sözünü deyəcək. Ya elə, ya belə, ya fərqi yoxdur, ya azadlıqda, ya həbsxanalarda, yaxud istənilən başqa formalarda. Bizim tariximizdə bir dəfə də bizim qeydiyyatımız ləğv olunub, biz onun bərpasına nail olmuşuq. Ona görə də hesab edirəm ki, normalda Azərbaycan hökuməti bütün əvvəlki səhvlərini nəzərə alaraq bu səhvi eləməməlidir. Amma prinsipcə eləyəcəksə də biz Azərbaycan Konstitusiyasının bizə verdiyi bütün hüquqi imkanlardan istifadə edəcəyik və Azərbaycanda tək partiyalı sistemin tam oturuşmasına imkan verməmək üçün hər şey edəcəyik. Biz Azərbaycanın Türkmənistan, Şimali Koreya standartına salınmasına müqaviməti təşkil edəcəyik. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bu səhvi etməməlidir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının deməli, qeydiyyatı ilə bağlı problem yaratmamalıdır.